Səhv çıxacaqsan hara fırlatsan, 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 səhv çıxacaqsan hara fırlatsan. Bunda olub meyxana 10%, bunda olub meyxana 10%, məndə olubdu sözlər mübariz. Sən çalış ki mənlə dinlən Faris, sən çalış ki mənlə dinlən Faris. Uduzmusan təkrara fırlatsan, uduzmusan təkrara fırlatsan, səhv çıxacaqsan hara fırlatsan, səhv çıxacaqsan hara fırlatsan. Mən də deyib meyxana yüksəldim, mən də deyib meyxana yüksəldim, meyxanayla ürəkləri dəldim, səxavət səni xaçpərəs bildim. Lap üstündə ay para fırlatsan, lap üstündə ay para fırlatsan, səhv çıxacaqsan hara fırlatsan, səhv çıxacaqsan hara fırlatsan. Mən keçərəm meyxana mostardan, mən keçərəm sən etim mostardan, gerey deyim bu cür nə tostlardan, gerey deyim bu cür nə tostlardan, səni silizəm mən hələ dostlardan. Bir də mənə pul para fırlatsan, bir də mənə pul para fırlatsan, səhv çıxacaqsan hara fırlatsan, səhv çıxacaqsan hara fırlatsan. Qəlblərə siddik kimi düşəcəksən, məclisə layiq kimi düşəcəksən, tarixə aşiq kimi düşəcəksən, əqyara atsan yara fırlatsan, əqyara atsan yara fırlatsan, səhv çıxacaqsan hara fırlatsan. Mən də götürdüm təzə peyğamı, sənə krisə deyəcək hamı, nəşə fırladıb qara fırlatsan, kurudan qara fırlatsan. O şey elə sənə olubdu Şamil, yaşaq bu dünyada ömrü adil, bütün namazların olacaq batil, üzvü 20 yanvara fırlatsan, üzvü 20 yanvara fırlatsan. Mən demişəm meyxananın gerçək, mənə filədə həmşə olub dəstək, sənə pulubu verməyəcək Nurlan bey, meydanı karvansara fırlatsan, meydanı karvansara fırlatsan. Sən bazarda aç özüvə pullar, çırmalıyıb əllərinə qollar, bəy veribdi səxiyə 50 dollar, 100 manatlı dollara fırlatsan, 100 manatlı dollara fırlatsan. Kimlər axir qəlbi didər burdan, meyxana getməyib hədər burdan, dördü də rədd olub gedər burdan, zapal çəkib qumbara fırlatsan, zapal çəkib qumbara fırlatsan, səhv çıxacaqsan hara fırlatsan, səhv çıxacaqsan hara fırlatsan. Əlin çəkilmir nəsə çaxmaqdan, xoşum gəlməyir belə axmaqdan, televizorda Ruslana baxmaqdan, yaxşıdır reklamlara fırlatsan, yaxşıdır reklamlara fırlatsan. Sənə demədim, çaxçınən ələkbər, etdi güvi qaxçınən ələkbər, reklama ged baxçınən ələkbər, Ruslan da var bir ara fırlatsan, Ruslan da var bir ara fırlatsan, səhv çıxacaqsan hara fırlatsan. Sən də girib meydana qarşarsan, birlə çaşıb mənimlə yarışarsan, bir-iki aya turetki danışarsan, Show TV-yə stara fırlatsan, Show TV-yə stara fırlatsan. Bizdə o reklamlı kanal olmaz, bizdə o reklamlı kanal olmaz, sanma günan məndə sual olmaz, sənə bu pulun biri də halal olmaz, stol altı şalvara fırlatsan, stol altı şalvara fırlatsan, qızıysan hara fırlatsan, səhv çıxacaqsan. Tutmamışam meyxanada yoluvi, görməmişəm leysanovi doluvi, meçidə tərəf çevirmişəm ruluvi, adam dögürsən bara fırlatsan, adam dögürsən bara fırlatsan. Axtarıram meyxanada mərdi, tanrı mənə verməyə kaşlərdi, belə baxanda qaqaş ələkbərdi, bal əli olur astara fırlatsan, bal əli olur astara fırlatsan, səhv çıxacaqsan hara fırlatsan, səhv çıxacaqsan hara fırlatsan. Mən elə deyim burada final olsun, meyxana ilə sorğu sual olsun, meyxana ilə sorğu sual olsun, zalim adamın al pulunu halal olsun, zalimin al pulunu halal olsun,
Günahdır ama dindara fırlatsın. Günahdır ama dindara fırlatsın. Səhv çıxacaqsan hara fırlatsın. Sən də otur məni nənən getmə. Bəsdir daha beynimi təng etmə. Sənə deyirəm bax sələ zəng etmə. Kontrast çıxarınara fırlatsın. Kontrast çıxarınara fırlatsın. Yayda gəlib plajdayam çimirəm. Bir dənə sözündən sənə incimirəm. Paris oruçluqdur, yemək yemirəm. Sabah gəlirəm iftara fırlatsın. Günü eləyərəm qara fırlatsın. Bala əli də olmayıbdır aciz. Ələkbərdir ələ 50%. Ələ ələkbərdir 50%. Bu fikrim də yaxşı olar faiz. Bundan sən yaxşı olar Paris. Qeybəti xoş rəftara fırlatsın. Qeybəti xoş rəftara fırlatsın. Ramazan gözəl aydı amma çıxdı. Ramazan əla aydı amma çıxdı. Bilmirəm sözdən nə məna çıxdı. Nalamıxa fırlatmaq, nalamıxa vurmağın əla çıxdı. Nalamıxa vurmağın əla çıxdı. Olar taxta mismara fırlatsın. Olar taxta mismara fırlatsın. Şeiriyyatda çoxdur olan dahi. Hər kəsənin öz yeri vallahi. Əliyağa bahiddir sənət şahi. Bir də mənəm oxşara fırlatsın. Bir də mənəm oxşara fırlatsın. Günvə eləyərəm qara fırlatsın. Səhv çıxacaqsan hara fırlatsın. Ələkbər üçün gələcək fayton. Görəcək ki meyxana olmuşsun. Görəcək ki meyxana olmuşsun. Qardaşım əli yerinə düşdü qarmon. Ləzzət eləyər laf tara fırlatsın. Ləzzət eləyər laf tara fırlatsın. Səhv çıxacaqsan hara fırlatsın. Səhv çıxacaqsan hara fırlatsın. Sözlü deyib dürrü inci vahid. Xalqın olubdur sevinci vahid. Bilirsən kimdir ikinci vahid. Məşəd babadır həmkara fırlatsın. Məşəd idi həmkara fırlatsın. Düşmüsən bu cəhalətən nə olar? İşin qalıb qiyamətən nə olar? Kişi demisən səxavətən nə olar? Yaxşı olar qarqara fırlatsan. Yaxşı olar qarqara fırlatsan. Səhv çıxacaqsan hara fırlatsan. Səhv çıxacaqsan hara fırlatsan. Sən hələ ağzın dolu qarqaradır. Ona görə hər günün belə qaradır. Yeganə atribut da ayparadır. Yenə də olur aypara fırlatsın. Yenə də olur aypara fırlatsın. Günvə eləyərəm qara fırlatsın. Günvə eləyərəm qara fırlatsın. Səhv çıxacaqsan hara fırlatsın. Səxavət də yenə otur. İşdi, keçilməyən yolları zor keçdi. Bəlkə getdi, baxdı, birini seçdi. Qızı yaparıb bulvara fırlatsın. Qızı yaparıb bulvara fırlatsın. Səhv çıxacaqsan hara fırlatsın. Səhv çıxacaqsan hara fırlatsın. Səndəki meyxana yalan gecək. Darıxma, bir gün həyazan gecək. Bulvara get, amma iman gecək. Ağzını maşının bara fırlatsın. Ağzını maşının bara fırlatsın. Meyxanalar bizdə də istildi. Meyxanalar bizdə də istildi. Səxavətdə bu cür nə təhsildi. Gicdə meylə şahin 15 ildi. Kimisə döyüb zərxara fırlatsın. Kimisə döyüb zərxara fırlatsın. Səhv çıxacaqsan hara fırlatsın. Günbə eləyərəm qara fırlatsın. Füzulini süsləməyin məsəli. O şairdir, şair olub əzəli. Allahdandır hər şeiri qəzəli. Səhvdir qıza dildara fırlatsın. Səhvdir qıza dildara fırlatsın. Səhv çıxacaqsan hara fırlatsın. Səhv çıxacaqsan hara fırlatsın. Səhv çıxacaqsan.